Zəngəzurun bizim torpaqları olduğunu hamımız bildik. Zaten bütün tarixi faktlar, kitablar, xəritələr, əsərlər də bunu sübut edir. Bəs görəsən torpaqlar ermənilərə necə verildi? 20-ci əsrin əvvəllərindən başlayaraq şimal və qərb dövlətləri Osmanlıya qarşı hazırladıqları terrorçu erməni təşkilatlarını, xüsusən də daşnakların yerləşdirilməsi üçün Azərbaycan ərazisində planlar qurmağa başladılar. Qafqaz üzrə hərbçilər Zəngəzurun ermənilərə verilməsi istiqamətində çox işlər gördülər. Ordunu oradan çıxardılar, daşnakların günahsız azərbaycanlıların qətl edilməsinə göz yumdular, minlərlə azərbaycanlının torpağından zorla qovulmasına tutdular. Rusiyada qədim Azərbaycan torpaqlarının ermənilərə verilməsini sənədləşdirdi. 1920-ci ilin 28 aprelində Bakı şəhərinin qırmızı terror bolşeviklər tərəfindən işğal edilməsindən sonra onlar Azərbaycanın tamam ələ keçirilməsi üçün irəli getdilər. 19 iyun 1920-ci ildə Leninə telegram göndərilir və orada yazılır: Qarabağ və Zəngəzurda Sovet hakimiyyəti quruldu. Qeyd edilən ərazi sakinləri özlərini Azərbaycan Sovet Respublikasının ayrılmaz tərkibi hesab edirlər. Bir neçə gün sonra Sergo Orjanikidze Lenin, Stalin və Çiçerinə yazır: Erməni inqilabçı Ter Gabrielyanla danışdım. O Dərələyəz Uyezdinin Ermənistana verilməsi şərti ilə Qarabağ və Zəngəzurun Azərbaycan tərkibində qalmasına etiraz etmir. Biz bununla bağlı yoldaş Nərmanovla danışacağıq. Bu məktubdan sonra Nərman Nərmanovun Sergo Orjanikidze ilə telefon danışıq olur. Nərmanov ona deyir: Qarabağ və Zəngəzur Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Bu barədə heç bir söhbət ola bilməz. Siz nəyi gözləyirsiniz? Ermənistanla artıq sülh şəraiti var. Sergo Orjanikidzenə bu danışıqdan sonra telegram göndərir və orada qeyd edilir: Nərmanov Qarabağ və Zəngəzurun Azərbaycana birləşdirilməsini tələb edir. Mən etiraz etmirəm, ancaq bu iki əraziyə muxtariyyət verilsin. Mən onları məcbur edəcəm buna. Bir müddət sonra Çiçerin və surəti Orjanikidze olmaqla Nərmanov, Midivani, Mikoyan və Nuridzyan imzası ilə göndərilən telegramda yazılır: Zəngəzur və Qarabağ mübahisəli ərazi sayıla bilməz. Buralar Sovet Azərbaycanının ayrılmaz tərkib hissəsidir. Duro tərəfindən qətl edilən minlərlə erməni isə Azərbaycanda sığınacaq tapırlar. Qeyd edək ki, had çəkilən şəxslərin dialoqları rəsmi sənədlər kimi Rusiya Xarici İşlər Nazirliyinin arxivində hələ də qalmaqdadır. 1920-ci ilin 10 avqustunda Rusiya Komünist Partiyasının Qafqaz Bürosu Azərbaycanın Bolşevik rəhbərliyinin razılığı olmadan Naxçıvanın Şərur Dərələyəz bölgəsini Ermənistana vermək barədə qərar çıxarır. Qarabağ və Zəngəzur isə Azərbaycanla Ermənistan arasında mübahisəli ərazilər elan olunur. Lakin Sergo Orjanikidze dayanmaq bilmir və bütün gücü ilə Zəngəzurun ermənilərə verilməsini müdafiə edir. Moskva Azərbaycanı güzəştlərə məcbur etmək üçün proletar beynəlmiləçiliyi deyilən təbliğat vasitələrindən istifadə edir. Bu məsələ bir neçə dəfə müxtəlif səviyyələrdə müzakirə olunub. Lakin bu bölgəni xilas etmək mümkün olmadı. 1920-ci il noyabrın 29-unda Ermənistanda Sovet hakimiyyətinin qurulduğu elan olunur. Hərçənd bölgələrdə daşnak hökuməti hələ tam süqut etməmişdi. Sovet Ermənistanına isə hədiyyə növbəti gün edilir. 1920-ci il noyabrın 30-unda keçirilən Mərkəzi Komitənin Siyasi və Təşkilat Bürolarının birgə iclaslarının qəbul etdiyi qərarı ilə Zəngəzurun taleyi həll olundu. Nəticədə Zəngəzur qəzasının 6742 kvadrat verstlik ərazisindən 3105 kvadrat versti Azərbaycan SSR tərkibində qalır. 3637 kvadrat verstlik Ermənistana verilir. Göstərilən tapşırığı yerinə yetirən Nərman Nərmanov Bakı Sovetinin 1920-ci il dekabrın 1-də Dövlət Teatrında keçirilən təntənəli iclasında etdiyi nitqində Zəngəzurun Ermənistana güzəştə girildiyini bildirir. Bəyanatda yazılır: Sovet Azərbaycanı Ermənistan və Zəngəzurda ən yaxşı yoldaşlarımızın komünistlərin günahsız qanını tökmüş və tökən daşnaqların hakimiyyətinə qarşı əməkçi erməni xalqının mübarizəsinə yardım göstərərək elan edir ki, bundan sonra heç bir ərazi məsələsi əsrlərdən bəri qonşu olan iki xalqın, ermənilərin və müsəlmanların bir-birinin qanını tökməsi üçün səbəb ola bilməz. Daşnaqların Aşxatavor, yəni Zəhmətkeş qəzeti bəyanatın verilməsinə dair əmrin Moskvadan gəldiyini yazır. Sovet Mətbuat Bürosunun müdiri Yerofeyev
Nərmanovun məlum bəyanatından bir neçə gün sonra, dekabrın 10-da Sirnə həmin qəzetdə dərc edilmiş bir yazı haqqında məlumat göndərib. Qəzetdə yazırdı: Moskvadan göndərilən əmrə uyğun olaraq Azərbaycanın Zəngəzurdan imtina etməsini biz alqışlayırıq. Aşxatafor qəzeti daha sonra yazırdı: Zəngəzurdan imtina edən Azərbaycan güçsüz Ermənistana kömək etmək istəyir. Azərbaycanın seçdiyi yol iki xalqın dinc yaşamasının fundamentinə xidmət edir. Ermənistan rəhbərləri Nərmanovun bu bəyanatından məmnun qalmışlar. Onlar daşnaq iddialarını gerçəkləşdirdiklərini sevinirdilər. Qafqaz Diyar Komitəsinin katibi Nazaretyan 30 noyabr tarixindəki telefon danışığında Arjenikidzeyə demişdi: Əhsən Azərbaycanlılar, mən sabahdan mətbuatda ucadan danışmağa başlayacağım. Beləliklə, tarixi torpaqlarımız olan Zəngəzurun Ermənistana verilməsi nəticəsində Türkiyənin Azərbaycan və Türk dünyası ilə quru əlaqəsi kəsildi. Sovet illərində bu ərazilərdən Azərbaycanlıların bir neçə dəfə qovulması həyata keçirilib. Sonuncu dəfə 1988-ci ildə Zəngəzur, Göyçə, Dərələyəzdə, İravan, Vedi, indiki Ermənistan adlanan torpaqlarda yaşayan Azərbaycanlılar dədə-baba yurdlarından qovuldular. Kütləvi terora məruz qalan Azərbaycanlılar son nümayəndələri məcburiyyət qarşısında qalıb Zəngəzuru tərk edəndən sonra burada onlara məxsus güclərlə tarixi maddi mədəniyyət abidələri ermənilər tərəfindən dağılaraq məhv edilib. 1933-cü ildə Ermənistan SSR-in ərazisi rayonlara bölündü və Zəngəzur adı xəritədən silindi. Yerində Qafan, Gorus, Qarakilsə və Mehri rayonları yaradıldı. Nəticədə Naxçıvan digər Azərbaycan torpaqlarından ayrı salındı. Zəngəzurun Azərbaycanda qalan hissəsində isə əvvəlcə Kürdistan qəzası, sonra isə Zəngilan, Qubadlı, Laçın rayonları yaradıldı. Hazırda Ermənistanın hərbi nəzarətində olan Zəngəzur ən qədim dövrlərdən Azərbaycan ərazilərində təşəkkül tapmış dövlətlərin tərkibində mövcud olub. Erməni, Rus, Fars mənbələrində bu barədə bir mənalı təkzib olunmaz faktlar, məlumatlar mövcuddur ki, Zəngəzur Azərbaycan torpağıdır. Erməni tarixçisi Gevrok Aslan yazır: Ermənilərdə heç vaxt dövlətçilik olmayıb, onlarda vətən hissi və vətənə bağlılıq olmayıb, nə də siyasi bağları vətənə bağlıdır. Erməni vətənpərvərliyi yalnız yaşadıkları yerlə bağlı olub.